Bu arada Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken heç anons olunmadan, gözlənilmədən özü də qatarla Kiyevə gəlib. Açıq etiraf eləmək lazımdır ki, Rusiya mediasında, Rusiyanın siyasi dairələrində məhz bu səfər ilk növbədə Ukraynanın cəbhə xəttində, o cəbhədə, yəni uğursuzluqlara, döyüş meydanında uğursuzluqlarla düçar olması ilə izah olunur və bildirilir ki, sadəcə olaraq Antony Blinken ona görə Ukraynaya gəlib ki, bunlara bir özünə inam siqnalı ötürsün. Eyni zamanda Blinken Vladimir Zelenskiyə bildirib ki, Amerika Birləşmiş Ştatlarının göndərdiyi silah paketi artıq gəlib və eyni zamanda yoldadır. Bu, dövlət katibi buna bu məsələdə inamını ifadə edib ki, Ukrayna zamanla daha doğrusu iqtisadi, hərbi və demokratik münasibətlər baxımından daha müstəqil olacaq. Doğru, bilirsiniz ki, son günlər Rusiya silahlı qüvvələrinin xüsusən də Xarkova hücumları çox intensivləşib. Artıq Xarkovun yaxınlığındakı Volsanskda küçə döyüşlərinin getdiyi haqqında xəbərlər də var. Bu mənada doğrudan da, yəni Blinkenin bu gözlənilməz səfəri döyüş xəttində rusların dediyi kimi xüsusi hərbi əməliyyatda, yəni hadisələrin axarını dəyişə bilərmi sizcə? Əvvəla deyim ki, müharibə tarixinə biz baxsa görərik ki, müharibələrin gedişatında bir şəhər 100 dəfə əl dəyişibdir. Gah bu qüvvənin əlinə keçib, gah bu qüvvənin əlinə keçib. Bugün Xarkovun rusların işğal eləməsi belə hələ rusların qələbəsi deməkdir. Qələbə əks tərəfin etiraf etdiyi bir nəticə ola bilər. Ona görə də mən indi müharibədə Rusda bu qədər irəlilədi, Ukraynalı bu qədər gerilədi. Bu məsələyə o qədər əhəmiyyət vermirəm. Əsas odur ki, müharibə Rusiyanın planlarına uyğun getmir. 2 günə Ukraynanı işğal edən bir dövlət 2 ildən artıqdır ki, bu bataqlıqdan çıxa bilmir. Özünün dünyadakı nüfuzunu itiribdir, hərbi gücünün böyük bir hissəsini itiribdir. Digər tərəfdən Ukraynaya beynəlxalq dəstək günbəgün güclənir və bir şey bilmək lazımdır. İstər Avropa, istər Amerika, əgər deməli Ukrayna öz gücü ilə Rusiyanın qabağında dayana bilməyəcəksə, söhbət hərbi texnikanın verilməsinə, maliyyənin verilməsinə, Amerika və Avropa canlı qüvvə ilə Ukraynanın yanında olacaq. Bu o deməkdir ki, artıq müharibənin Rusiya kifayət qədər irəliləyəcək yerdə müharibə Rusiya-Avropa müharibəsi müstəvisinə keçəcəkdir. Bu müharibədə isə Rusiyanın udmaq şansı yoxdur. Çünki niyə? Zaten 2 ildən artıqdır ki, Rusiya özünün hərbi gücünün böyük bir hissəsini itiribdir və qabağında tamamilə nəhayət potensial ən yeni silahlı olan bir gücünə vuruşmaq şansı yoxdur Rusiyanın. Amma eyni zamanda siz dediyiniz məsələyə də bağlı başqa versiya da var ki, nüvə dövlətləri də müharibədə uduzmurlar. Nüvə dövlətləri müharibə ucumuzda, onda İngiltərə ilə tutaq ki, Fransa ilə Rusiya toqquşacağı təqdirdə, Amerika ilə Rusiya toqquşacağı necə olacaq vəziyyət? Söhbət burada uduzmaqdan getmir. Biz elə bilirik ki, müharibələrdə həmişə 2 variant var da, udmaq yadırmaq və status quo-un bərpa olunması məsələsi. Bu da 3-cü variant var. Mən bu müharibənin biləsiniz, nə ilə qutaracağını qutara bilər, onu sizə deyirəm. 1991-ci şərtlərə qayıtmaq. Ukrayna Avropaya inteqrasiya eləməyib, NATO-ya üzvlüklə bağlı bir proses yoxdur, Avropa Birliyinə inteqrasiya eləməyib, Rusiyanın müəyyən mənada münasibəti var, Rusiya da Ukrayna sərhədlərindən kənardadır. Müharibənin bitməsinin yeganə şərti budur və salam. Ondan da sonra Ukrayna Rusiyanın narahat olduğu məsələlərlə bağlı müəyyən öhdəliklər üzərinə götürə bilər. Qərb və Amerika isə Ukraynanın təhlükəsizliyi ilə bağlı Budapeşt sammitində o ki, atom silahlarının alınması ilə bağlı öhdəlik vardı. İngiltərə və Amerika yenə də Ukraynanın hərbi qarantı kimi, təhlükəsizliyi hərbi qarantı kimi çıxış edə bilər. Yoxsa qalib gəlməkmi? Əlbəttə, məsələni belə qoysaq, bu müharibənin həm uzanmasını, həm genişlənməsini, həm də daha çox itkilərə gətirib çıxaracaq. Mən bu müharibədə qələbə və məğlubiyyət sözlərindən istifadən qətiyyən əleyhinəyəm. Mən stat xəttinə qayıtmağın tərəfdarıyam və elə hesabım ki, bu müharibə yalnız stat xəttinə qayıdacaq təqdirdə başa çata bilər. Tərəflər buna razılaşacaq təqdirdə müharibə yoxsa Rusiya məğlub olsun, kapitulyasiya olunsun, ya Ukrayna məğlub olsun, kapitulyasiya olsun. Bu indiki şərtlərdə ağlabatan bir versiyadır. Bu müharibənin əksinə genişlənməsinə təkan verən bir fikir və ideyadır.